القاعدة الرابعة والأخيرة أن الكفار الذين بعث فيهم النبي صلى الله عليه وسلم كان الشرك عندهم في حال السراء عند النعم، أما عند الضراء عند الشدائد يعلم أنه لا يخلصهم مما نزل بهم إلا الله، ولهذا يخلصون يوحدون عند الشدة وكفرهم الله سبحانه وتعالى، لأن لديهم شرك في السراء وإخلاص في الضراء. Dördüncü qaydanın, dördüncü qayda ona ibarətdir ki, Məkkə müşrikləri Peyğəmbər sallallahu aleyhi ve sellemin göndərildiyi o müşriklər asanlıq vaxtında, nemət vaxtında Allah azze ve celle şərik qoşurdular. Onlar Allahla bərabər bütlərə də ibadət edirdilər. Amma çətinliyə düşdükdə, çətinlik anında isə ibadətlərində ixlaslı olub yalnız Allah azze ve celle ibadət edib, yalnız ondan yardım diləyirdilər. Bununla belə Allah azze ve celle onları təkfir edib onların kafir olduğunu xəbər verdi. Çünki onlar baxmayaraq ki, çətinlik anında ixlaslı olurdular, amma asanlıq anında onlar Allaha şərik qoşurdular. Fəlabud ən nuvahid Allah, nuxlis lillah, fissərra və fiddərrə. Ona görə bizim borcumuz odur ki, istər asanlıq anında, istər çətinlik anında Allah Azəbə Cəlləyə ixlaslı olub ibadəti onun için edək. İzə kənət həzihil məbudət, lə tənfə fiddərrə, izən bəb əvlə, lə tənfə fissərrə. Əgər bu ibadət olunanlar çətinlik anında fayda vermirsə, asanlıq anında necə fayda verə bilər? Fəlabud ən nuxavv من يصنع هذا في هذه الأزمنة يعني يعبد غير الله سبحانه وتعالى تجئ إلى غير الله سبحانه وتعالى في الضراء وفي السراء أيضا. ونرى بزاف واجب تكي بو بعض insanlar var ki o insanlar ister asanlığı anında ister çetinliği anında Allah'tan başkasına ibadet edip Allah'tan başkasına yardım dileyip o insanları bizim korkutmamız lazım, onlara başa sarmamız lazım. ونقول لهم اتقوا الله سبحانه وتعالى حتى الكفار الذين بعث فيهم النبي صلى الله عليه وسلم كانوا يخلصون في الضراء وأنتم تشركون في السراء أتيتم بأشياء لم يأتي بها الكفار الذين بعث فيهم النبي صلى الله عليه وسلم نسأل عافية السلام. Biz onlara deyik ki Allah'tan qorxun. Siz elə bir əməl üzərindəsiniz. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellemin göndərildiyi Məkkə müşrikləri belə sizin etdiyinizi etmirdi. Onlar çətinlik anında ixlaslı olurdular. Amma siz çətinlik anında belə Allah Azəbə Cəlləyə şərik qoşursunuz. Bununla belə Rasulullah s.a.v. onların kafir olduğunu xəbər verdi. Siz necə olur ki, ondan daha, sizin halınız onların halından daha şiddətli olur? Vallahi nurid lakumul xeyr, la yumkin an nuqirrakum ala hada şirk. Biz də Allah and olsun ki, sizin üçün yalnız xeyir istəyirik. Və biz də heç vaxt razı olmalıq ki, siz bu şirk üzərində olasınız. Nəsəl Allah subhanə ta'ala lənə və ləhum el-hidayə və Allahu ə'ləm və sallallahu ələ nəbiyyə Muhammed və aliyyə və sahbə və səlləm və zəkum Allahu xeyir. Allah azə və cənə istəyirəm ki, bizi də onları da haqqı hidayət edəsin. Allahın salam və salavatı Muhammed sallallahu aleyhi və səlləmin üzərinə olsun. Düzünü Allah bilir.